topla 3. yerə layiq görülmüşdür. Düşünürəm ki, nəticəsi də bir o qədər yüksək olacaq. Çox gözəl çıxış etdi gimnast. Bir qədər əvvəl çıxış edən Kisaki Oivanın nəticəsini artıq öyrəndik. 20 tam mində 100 xal topladı Yaponiya idmançısı və indi görək Milena Baldassariyə çata biləcəyimi. Agirgi Kulesi. Hazırda isə Yaponiyadan olan daha bir idmançı Kaho MINAGAWA'nın halqa ilə hərəkətlərinə baxmaq vaxtıdır. Kaho MINAGAWA. Bəli. Yaponiyanı təmsil edən növbəti idmançı çıxışına başa vurdu. Həm yerlisi Oiva heç də pis nəticə əldə etməmişdi. Ümumi sıralamada 8-cidir Oiva, 20 tam mində 100 xalla. Və indi MINAGAWA-nın nəticəsini gözləyirik.